Salam. Keçən dərs biz sizinlə şəkilçi variantları haqqında danışdıq və dedik ki, şəkilçilər bir variant də iki variantlı və dörd variantlı olur. Biz bu dərs bir variantlı şəkilçiləri öyrənəcəyik. Dilimizdə elə şəkilçilər var ki, qoşulduğu sözün son saitindən aslı olmayaraq həmişə eyni cür yazılır. Məsələn, kitab sözünə bir variantlı xana şəkilçisi artıraq. Bu zaman kitabxana sözü alınacaq. Dəftər sözünə bir variantlı xana şəkilçisi artıraq. Bu zaman dəftərxana sözü alınacaq. Gördüyünüz kimi, sözün son səyi qalın və ya incə olması isnan aslı olmayaraq eyni şəkilçi artırılır. Belə şəkilçilərin çoxu dilimizdə başqa dillərdən keçmiş leksik şəkilçilərdir və ahəng qanununa tabe olmadan bircür yazılır. İstisna olaraq gil, daş, sal bir variantlı milli şəkilçilərdir. Məsələn, əmimgil, xalamgil, vətəndaş, yoldaş, qumsal. Gəlin bir neçə bir variantlı şəkilçilər qoşulmuş sözlərə baxaq. kar, fədakar xilaskar, keş, cəfa keş, zəhmət keş, dar, hökmdar, evdar, baz, sehrbaz, kəndirbaz, saz, saat saz, rəng saz, şunaz, hüquq şunaz, şək şunaz, pərvər, vətən pərvər, insan pərvər, i, vi, elmi, tibbi, ailəvi Biz bu dərs sizinlə bir variantlı şəkilçiləri öyrəndik. Gələn dərslərdə görüşmək diləyi ilə